Qazaxıstanda maye qazın qiymətinin iki dəfə artmasından sonra ölkə boyu başlayan etirazlar davam edir. Almatıda şəhər hakimiyyəti binası tutulub. Polis etirazçı kütləni dağıtmaq üçün gözü yaşardıcı qaz və səs qumbaralarından istifadə edib. Qazaxıstan Daxili İşlər Nazirliyi etirazlar zamanı 200-dən çox adamın saxlandığını bildirib. Almatıda və etirazların başladığı Mangistau vilayətində fövqəladə vəziyyət elan olunub. Telegram, Signal və WhatsApp bloklanıb. Çərşənbə günü hökumət istifa verib. Prezident Qasım Jomart Tokayev hökumətin istifasını qəbul edib. Onları etiraz vəziyyətinə yol verməkdə ittiham edib. Çərşənbə axşamı qərar verilib ki, benzin və dizel yanacağının qiymətini dövlət tənzimləsin. Amma bu etirazları səngitməyib. Bəzi etirazçılar, qocalar çıxıb getsin və hökumət istifa versin, şüarları səsləndiriblər. Prezident Tokayev etirazlarla əlaqədar xalqa müraciət edib. Sitat. Hökumət devrilməyəcək, amma bu münaqişə bizə lazım deyil. Prezident etirazçıları yerli və xarici təxribatlara uymamağa çağırıb və deyib ki, onların tələbləri eşidiləcək. Amma dövlət binalarına və ictimai əmlakə zərər vuranlar cəzalandırılacaqlar.